Şəhid Sənan Səmətli haqda çəkəcəyimiz filmə görə Yevlax rayonundakı Şəhidlər xiyabanına gəldik. Sənanın məzarını axtarırıq. Adları oxumadan dəfn olunan şəhidlərin şəkillərinə baxanda onları bir-birindən ayırmaqda çətinlik çəkirik. Bir almanın yarısı məsəli kimi hamısı bir-birlərinə çox bənziyirlər. Hər birinin də bircə adı var. Şəhid adı. Nəhayət Sənanın məzarını tapdıq. Rəsimdəki qartal baxışlı gözləri onun kimliyindən, xarakterindən xəbər verir. Sənanı mən valideyn iclasına çağırırdıq. Mən bir dəfə görmədim ki, Sənana bir şikayət gəldi. Ya biri deyəcəkdi, ya biri. Xeyr, eləsi olur. Sənan çox təmkinli, çox belə fəxriləyici uşaq. Səmətli Sənan Fikrətoğlu Köbərkənd tam orta məktəbin 2015-ci il məzunudur. Sənan məktəb illərində xatirimizdə dərin iz buraxmış şagirdlərimizdən, eləcə də məzunlarımızdan hesab olunur. Sənan deyəndə gözümüz önündə vəfalı dost, yüksək mədəniyyətə malik şəxsiyyət, böyüklərə diqqəti, kiçiklərə qayğısı ilə seçilən bir məzunumuz canlanır. Bizim məzunlarımızda vətən sevgisi hər şeydən yüksəkdir. Onlar vətən sevdası ilə hər zaman döyüşə getməyi üstün tutdular. Sənan belə, əlbəttə ki, valideynlə həmişə demək, sevgisi ilə vardır. Sənan uşaq vaxtdan da elə hərbi paltara, ondan hərbiyə belə həvəsidir, balaca vaxtdan da. Baxırdım ki, özündən belə taxtın silah düzəldir. O vaxtdan hələ o nə bilirdi ki, ermənilər. Uşaq vaxt deyirdi, mən, siz erməniniz, məni vurdunuz ki, mən tələf olum. O vaxtdan da heylə baxırdım ki, oynayır uşaqlarla. Sənan yoldaşlarından həmişə öz təmkini ilə seçilirdi. Hətta yoldaşları ona sinifin ağsaqqalı deyirdilər. Sənan dostluğu yüksək qiymətləndirirdi. Hər zaman öz dostlarına sədaqəti ilə fərqlənirdi. Ümumiyyətlə, Sənangilin sinifində bir gözəl dostluq mühiti vardı. Onlar çətin anlarında bir-birinə kömək edirdilər. Bu işlərə isə hər zaman Sənan rəhbərlik edirdi. Sənanın özünün isə gələcəkdə əskər olmaq üçün çox böyük arzusu vardı. Hər zaman məktəbimizdə Şahinlər hərbi idman oyunu keçirilirdi. Sənan onların ən fəal iştirakçısı idi. Sənanla mən əmioğluyam, amma o, biz bir-birimizə əmioğlu kimi yox, bir qardaş kimi olmuşuq, biz bir yerdə böyümüşük. Demək olar ki, bizdə ailənin gözü idi, ailədə seçilən, hamının böyüyün kiçiyin yerini bilən bir insan oğlan. Cəmşid Naxçıvan qadına o hərbi zabitlər məktəbinə verim, işim verdi. Ora bilmirəm, nədənsə boynamı görəmi, yoxsa nəsə qəbul ola bilmədi. Qəbul ola bilmədi, getdi hərbi xidmətinə.
hərbi xidmətində Naxçıvan Muxtar Vilayətində çəkdi. Orada təşəkkürnamə ilə xidmətin başa vurdu. Başa vurub gələndən sonra elə oldu ki, bu öz həvəsi ilə nəyəsə bu gizirlik kursuna getdi. Qəbul oldu. Gizirlik kursunda qutarandan sonra Ağdam bölgəsində xidmətinə başladı. Yaşı az olsa da özü bilirdi nə iş görmək lazımdır. Onu mən döndərə bilməzdim hərbidən. O elə bir uşaq idi ki, getdi yordan onu heç kim geri qaytara bilməzdi. Çox vətənpərvər idi. Həddən artıq vətənpərvər idi. Mən bütün ailəyə heylə oğul arzulayan vətənpərvər, vətəni sevən. Atasını, anasını sevən, ailəsini sevən. O hər dəfə hərbidən gələndə mənə baş çəkib. Mənə 10 dəfə, 15 dəfə qucaqlı öpərdi. Mən 67 təvəllüd təyəm, özüm də 4 ilə hərbədə xidmət eləmişəm, müharibə veteranıyam. Bu döyüşləri mən çox yaxşı bilirəm, nətərdir. O mərmiləri, o dadları, o yolları mən də keçmişəm. Sənan bu yolu seçəndə, ən birinci gəldim bura, o Naxçıvan da qulluq eləyib. Razvedkada Fəxri Fərmanı da var. Fəxri Fərmanı da var. O çox sözü mənə deyirdi. Orada qalmaq istəyirdi. Naxçıvanda. Naxçıvanda qalmaq istəyirdi. Ancaq orada o qalandan sonra hərbi xidmətini eləyəndə, o müddətdə orada qalmaq istəyirdi. O hərbini çox sevirdi. Heç nə, o orada biraz gəlib getməyə görə, uzaqlığa görə qalmadı. Gəldi ilə bura gəldi də, 6 ay heç olmadı. 6 aydan sonra dedi, daim mən getməliyəm. İnanırsınız, onun dokumenti bir günə düzəldi. Gör, nə cürüydüsə o sevirdisə, onun dokumenti bir günə düzəldi. O işin verdi gizirliyə. 3 aydan sonra gəldi adamda hərbi xidmətini elədi. Hər hansısa bir hədəfi hesablayıb deyilən bir göstəricini qoymaq bir var. İnsan çətin yolla hesablasın, bir dəfə bunu öz beynindən, asan variantla cəld və tez şəkildə bunu hesablamaq, həm də bu işi hər bir ikisini eyni anda görmək hər adam bacarmır. Bunu həm özü top komandiri olaraq hər bir işi eyni anda görürdü, həm hesablayırdı, həm deyilən komandaları qəbul edirdi, həm bunları müəyyən olmuş qurğularda göstəriciləri tətbiq eləmək bu özü bir böyük bir istedaddır. Sənan bu istedadı ilə həmişə fərqlənirdi öz digər yoldaşlarından, öz xidmət yoldaşlarından üstünlüyü bu idi. Sənanla mən kursa bir başlamışam, yəni gizlilik kursuna bir başlamışıq. Ondan sonra da ki, elə 3 il idi ki, eyni vəzifədə xidmət edirdi Sənanla. Yəni gizlilik kursundan Sənanla bağlı yadda qalan xatirələrdən, yəni Sənan çox bacarıqlı, yəni həm seçdiyimiz ixtisas baxımından, həm idman cəhətdən, yəni verilən tapşırıqların öhdəsindən çox, yəni asanlıqla gəlirdi, peşəkarlıqla gəlirdi. 152 millimetrlik 2S-3M qurğusunun top komandiri idi Sənan. Bu qurğunun əsas təyinatı düşmənin canlı qüvvəsini, atəş vasitələrini, tanklarını, zirehli texnikalarını, artilleriya və minatan bateriyalarını susturmaq və məhv etməkdən ibarətdir. Həmçinin mina sahələrində və məhv dillənmiş maniyələrdən keçid açmaq, düşmənin arxa təminat məntəqələrini və ordunu idarə etmə bölmələrini susturmaq, məhv etmək üçün də bu qurğudan istifadə olunur. Sənan ona təhkim olunan texnikaya sadəcə texnika kimi baxmayıb, Sənan bu texnikaya öz doğması kimi münasibət göstərib. Döyüşçü yoldaşlarının dediyinə görə, o öz texnikasını özündən çox sevirdi, həddindən artıq qulluq edirdi. Düşmən üzərində hər qələbə qazandıqca, hər hansısa bir hədəfə, hər hansısa bir atəş nöqtəsinə zərbə açdıqca bizə məlumat verilirdi ki, filan bir hədəfi vurduz, filan bir ərazini məhv etdiyiz, bu qədər canlı qüvvə məhv elədiyiz.
Həmin o istiqamətdə də bizim atışlarımız həqiqətən bizim üçün daha uğurlu oldu. Bizi daha da ruhlandırdı. Sənan o həmin vaxtları daha çox uğur kazandı. Onun attığı mərmilər düşmənin müəyyən canlı qüvvəsini məhv elədi. Müəyyən atış nöqtələrini dağıtdı. İndi bizə rabitədə xəbər verilirdi, bilirdik ki biz hansılardı, nədir, nə etmişik. Həqiqətən onun böyük əmək olub. O vaxt olduqca həmişə əksər vaxtı gün orta saatlarında mənlə əlaqə saxlayırdı. Ata, hər şey yaxşıdır, yaxşı olacaq, qələbə bizimlədir. Döyüşdə də bir yerdə idik Səmədli Sənandan. Demək olar ki, bir mövqələrdə düşmənə zərbələr indirirdik. Yəni, qısa bir müddətdə döyüşdə bir yerdə olsaq da, yəni, nailiyyətləri çox idi Səmədli Sənanın özünün. Biz inanla, uğurla addımladıq, irəliyə doğru getdik. Biz hər attığımız mərmidə deyirdik ki, bir daha, bir də olsun, bir də hədəf gəlsin, dayanmasın. Yəni, fikirləşmirdik ki, acıq, yuxusuzuq, yorğunçuluq var. Bunların heç birini biz fikirləşmirdik. Ancaq fikirləşdiyimiz bir şey var ki, irəliyə doğru gedək. Həmən atəş elə bil ki, bizim kəndin içində, bax, bu evin içində atılırdı. Bizlə onun arası hava məsabəsi ilə elə bir uzaq deyildi bir. 10 kilometr olar olmazdı. Hər bir mərminin səsi burada, hər bir uşağın, hər bir valideynin, hər bir atanla ananın qulağında səsi gəlirdi onun. Nəinki cəfə bölgəsində. Müharibənin ilk günlərindən Sənan və onun heyəti düşmənin xeyli sayda canlı qüvvəsi ilə bərabər döyüş texnikalarını da sıradan çıxarır. Onların atdığı hər bir mərmi piyada qoşunlarına yol açır. Bəzən günlərcə çətin məqamda olan ön xəttdəki ordumuz üçün Sənanın arxa dərinliklərdən endirdiyi dəqiq zərbələr sayəsində bu çətinliklər yerindəcə öz həllini tapıb. Qarud! Sənanın vurulma anında biz döyüş tapşırığı icra edirdik. Biz müəyyən hədəflərə atışlar aparırdıq. Həmin vaxtı mən sadəcə onu deyə bilərəm ki, onun yanında deyildim. Sadəcə olaraq mən maşından həmin vaxtı vurulma anını gördüm ki, Sənanın mənim sağ tərəfimdə idi onun maşını. Yaxın məsafədən vurulmamışdı. Yəqin ki, uzaq məsafədən olan bir şeydir. Çünki düşmənin dərinlikdə olan texnikaları, silahları var. Başqa sahələrdə Sənanı gedib işləməyə mümkün idi. Amma o sırf hərbini seçdi. O dedi ki, mən ancaq gedəcəm. Belə, vətənə qulluq edəcəm. O son şəhid olmamışdan bir müddət qabaq demək olar ki, bəlkə də bir ay qabaq yadımdadır. Çıxdım çölə ki, çanta belində gəlir. Nəsə görüşdük, elədik. Nəsə dedim, ara gəlsən, dedi, hərbisiyə gedir. Tapşırdım ki, özünü qoru. O ancaq deyirdi ki, yox, heç nə olmaz. Hər şey vətən üçün, hər şey vətənə qurban. Yəni, Sənanın texnikasının vurulmasını heç gözləmirdik. Yəni, ağlımıza da gəlmirdi ki, elə bir şey olar, yəni vururlar. Yəni uzaqlıqdaydı, məsafə çox idi düşmən aramızda. Yəni onun vurulması heç təsəvvürümüzə belə gəlmirdi ki, yəni elə bir şey ola bilər də. Bizim texnikamızı sıradan çıxardan mənfur düşmən də bizim tərəfimizdən məhv edildi. Yəni biz buna tam arxeyinli ilə deyirəm yəni bunu. Şəhidlərimiz tarix yazdılar. Qızıl hərflərlə yazdılar. Bu, bizə biraz ürək dirək verir. Bizə təskinlik verir. Bir binanın tikilib son kərpici qoyularkən, həmin kərpici son nöqtə kimi qəbul etmək olar. Amma bu sonuncu kərpic ondan əvvəlki minlərlə kərpicin üzərində dayanıb. Qələbəyə gedən yolda da hər bir şəhidin bu yolda xidmətləri sonsuzdur. Bəlkə də 27 il əvvəl Azərbaycan minlərlə şəhid verməsəydi,
bugün zəfər sevincini yaşamazdıq. Hər bir döyükçü, hər bir qazi, hər bir şəhid arasında dərin bir bağ var. Bu möhkəm bağların sayəsində Azərbaycanın hərb tarixi qızıl hərflərlə yazıldı. Çox belə pis olduq, məyus olduq ki, yəni Sənan kimi bir igid hərbiçi qardaşımızı itirdik. Amma biz ona şadıq ki, biz Sənan kimi qardaşların, Sənan kimi mərd oğulların, yəni şəhidlərimizin qisasını almışıq. Sənanla birlikdə şəhid olan heyəti də vardı. 3 əsgər idi, bir də yəni Maxi idi, yeni gəlmişdi Sənanın heyətinə. Əsgərlərin Ataşov Asif, Adışov Qüdrət, Hüseynzadə Səməd, Süleymanov Füzuli. Yəni, o da ki, yəni, qısa bir müddətdə gəlmişdi, amma yenə də Sənana çox köməkli olurdu. Milli münaqişə zəminində 50 adı almışam. Könüllərə qabaq, birinci könüllərə gedində heylə belədilər. Milli münaqişə zəminində heç mən istəmirəm heç nəsə ad da versinlər. Nə ad varsa bu gedən şəhidlərimizə yaraşır. Qazilərimizə yaraşır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Mən fəxr eləyirəm. Mən Sənanla da fəxr eləyirəm. Ürəyimi də qurban verərdim ona, canımı da qurban verərdim ona. Əlimizdən nə gəlir ki? Bu müharibə Azərbaycan üçün bir dənə başı ucalıqdır. Mən belə bilirəm, mən belə deyərdim. Bu keçmiş döyüşdür. Çox ucalıqdır. Hər bir şəhid Şuşaya doğru gedən yolda qayalıqlı, sıldırımlı yollarda sanki bir körpü oldu. Ordumuz bu körpüdən keçərək qələbəyə doğru inamla addımladı. Millərlə şəhid Füzuliyə, Cəbrayla, Ağdama, Kəlbəcərə, Xocalıya, Xankəndinə, Şuşaya, Zəngilana, Xocavəndə, və əsgərana gedən yollarda körpü oldu. Bu körpülərdən tanklar, toplar keçərək torpaqlarımızı düşmənlərdən azad elədi. Onların keçdiyi həyat yolunu, onların qazandığı uğuru, ən çox isə onların vətən sevgisini, hər şeydən üstün tutmağını şagirdlərimizə aşılamağa çalışırıq. Mən qardaşımla çox fəxr edirəm, elə kəndimizin də fəxridir. Mən qardaşımı qardaşımı yox, dost kimi görürdüm. O mənim ən yaxın sirdaşım idi. Nə olurdu, bölüşürdük. Həmişə işdən evə gələndə nə lazımdır, nə ehtiyacım var, həmişə soruşurdu. Sənan əmi bizim fəxrimizdir. Nəinki Sənan əmi, bütün şəhidlərimiz bizim qürurumuzdur. Şəhidlərimiz bu günümüzün qeyrət sanlaməsidir. Şəhidlərimiz ölümləri ilə ölümsüzlüyə qovuşan el igidləri vətən övladlarıdır. Şəhidlərimiz daima qəlbimizdə yaşayacaqdır. Şəhidlərimizin ruhu artıq şaddır. Ona görə ki, igid Azərbaycan ordusu düşmənlərdən qisasımızı aldı və torpaqlarımızı işğaldan azad edərək qələbə qazandı. Biz üç qardaş idik. Ən böyüyümüz Səmədli Sənan idi, ortancımız isə Səmədli Tariyel idi, ən balacaq isə mənəm, Səmədli Ömür. Mən elə qardaşımla fəxr eləmişəm, hələ eləyəcəm də, mən qardaşımın davamçısı olmaq istəyirəm və davam etdirəcəm. Əvvəlcə siniflərimizdə bəli, qan yaddaşı olub, tariximizin qan yaddaşı. Bütün şagirdlərimiz o qan yaddaşı haqqında məlumatlar verir. Öyrənirdi, hansı rayonlarımızı erməni qəsbkarları təcavüz etmişlər. Lakin bugün artıq biz o qan yaddaşlarının yerinə qazandığımız qələbələri azad edilmiş rayonların, orada sancılmış Azərbaycan bayrağının şəkillərini bəzəyir. Qatil cülləsinə qurban gedərkən gözünü sabaha dikdi şəhidlər, üçrəngli bayrağı öz qanları ilə Vətən torpağına çəkdi şəhidlər, zalim öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümün çamına çəkdi şəhidlər.
Bilirik bu bəla nə əkdi nə son ölürkən uğrunda bu ana yurdun. Quzu cildindəki o qoca qurdun doğru düz cildini çəkdi şəhidlər. Bəlkə də bir şəhidin məzarını ziyarət etmək elə bütün şəhidləri anmaq anlamına gəlir. Çünki onların hər biri azad, müstəqil və bütöv Azərbaycan uğrunda canlarından keçiblər. Şəhidləri yalnız eyni amal, eyni dəyər birləşdirir. Bəlkə də onlar elə buna görə də bir-birlərinə çox bənziyirlər. Bir şəhid haqda film çəkiləndə, yazılanda bu film bütün şəhidlərə də aid olacaq. Çünki şəhidlər haqdakı filmlərin hər birinin əvvəli, ortası və axırı eynidir. Şəhidlərə olan sevginin yeganə göstəricisi isə onların şəhid olduğu müqəddəs amal uğrundakı mübarizənin davamlı olmasıdır.